Hər kəs bayramı müəyyən dərəcədə yadda qalan, xoş keçirmək üçün planlar qurur, amma bayramı iş başında keçirənlər də var. Məsələn, elə polislər. Gücləndirilmiş iş rejimində çalışacaq Şəki Dövlət Yol Polisi Bölməsinin əməkdaşları sürücülərə müraciət edib. Bayram ərəfəsində hərəkətin intensivliyinin yüksələcəyini nəzərə alaraq Dövlət Yol Polisi gücləndirilmiş iş rejimində işləyəcək. Mütəmadi reydlər keçiriləcək, nəqliyyat vasitələrini sərxoş vəziyyətdə idarə edən sürücülərə qarşı mübarizə tədbirləri gücləndiriləcəkdir. Dövlət Yol Polisi adından bütün hərəkət iştirakçılarına müraciət edirik ki, xüsusilə də bayram ərəfəsində daha çox diqqətli olsunlar, yol hərəkət qaydalarına əməl etsinlər ki, yol nəqliyyat hadisələrindən uzaq olsunlar.